Salam, hər vaxtınız xeyir. Əziz kanal izləyiciləri, bugün İsmail rayonunda 6 sotun içində yeni bir ev mülkümüz satışa çıxarılıb. Ev təcili satılır. 4 tərəfi daş hasar. 16 metrə uzunluğunda altında 2 otağı olan naves tikilibdir. Gördüyünüz kimi təmirlidir. Həyətində meyvə ağacları. Ev yerdən 2 daş hündürlükdədir. Ev əşyalı satılır. Kondisioneri var. İçində daxil olaq içinə. Belə daxil olanda, yəni evin yəsi burada yaşamır hal-hazırda. Bax. İndi mən sizə göstərim evləri. Daxil oluruq. Bu yataq otağıdır. Və yataq otağına daxil olanda belə divan qoyulub. Hə. Belə taq kravatı. Bu qonaq otağıdır. Yaşayış olmadığı üçün biraz səliqəsizlikdir. Mətbəxidir. Və ikinci yataq otağıdır. Və gördüyünüz kimi buradan yenidən qayıdıram həyətə. Burada hamam tualetidir. Və qeyd etdiyim kimi təcili satılır. Təcili satılır. Əşyalarla bir yerdə. Qiyməti 45 min manatdır. Əlaqə telefonumuza zəng eləyin. Bakı şəhərində evlə barterdə olunur.